Dropshipping ne kadar sərfəli bir iş modeli olsa da, bir müddətdən sonra artık biz gəlirlərimizi artırmaq ve xərcləri azaltmaq için məhsulları stoklamağa çalışmalıyıq. Yəni məhsulları toplu şəkildə, qısacası daha ucuz alıb bir ambara yerləşdirməliyik və həmin məhsullardan sifariş gəlsə müştərilərə o ambardan göndərməliyik. Buna bənzər xidmətlər təklif edən saytlar təbii ki mövcuddur. Məsələn, CJ Dropshipping və yaxud Amazon FBA misal göstərmək olar. Və təxminən 2 ay bundan əvvəl eBay yeni bir modeli olan eBay FBA modelini ortaya çıxardı. Bu model eyni ilə Amazon'un gördüyü işi görür. Yəni Amazon FBA modelində necə ki biz məhsulları Amazon ambarlarına göndəririk və sifariş gəldikdə Amazon bizim əvəzimizə məhsulları göndərir. Eyni ilə buradakı vəziyyətdə də biz məhsullarımızı eBay ambarına göndərəcəyik və eBay də sifariş gəldikdə bizim əvəzimizə göndərişlər edəcək. Sizin də gördüyünüz kimi bu eBay'in dropshipping modelindən daha sərfəli və daha gəlirli bir yöntəmdir. Elə isə bu kimi daha çox videoları görmək və bu statistikanı dəyişmək üçün kanala abunə olmağı unutmayın. Biz isə başlayaq. eBay FBA modelinin üstünlüklərindən biri ondan ibarətdir ki, biz məhsulları toplu şəkildə aldığımıza görə daha ucuz əldə eləmiş olacaq və onları pərakəndə satdığımıza görə daha baha satmış olacaq və qısacası daha çox gəlir əldə eləmiş olacaq. Üstəlik, məhsullar birbaşa eBay tərəfindən göndərildiyinə görə bizim artıq tracking kodları dəyişdirmək və başqa problemlərimiz olmayacaq. Üstəlik, məhsullar eBay tərəfindən eBay'in paketi halında və daha tez satılmış olacaq ki, bu da bizim həm eBay ilə, həm də müştərilərlə əlaqələrimizi yaxşılaşdırır. Üstünlükləri çox olsa da bu modelin bəzi riskləri də var. Məsələn, ən böyük risklərdən biri odur ki, biz məhsul araşdırmasını düzgün eləməyək, çoxlu məhsullar alaq və həmin məhsulları stokda saxlayaq. Stokda saxladıqda isə həmin məhsulları istədiyimiz qiymətə sata bilmədikdə artıq bizim bəzi xərclərimiz ortaya çıxmış olur. Bu məhsulların stokda saxlanılması üçün anbar xərcləri, servis xərcləri və həmin məhsulların göndərilməsi üçün xərclər var. Burada nə qədər xərcli bir model olduğuna nəzər salsaq, deməli məhsul araşdırmasını düzgün eləməsək, biz burada küllü miqdarda pul itirə bilərik. Təbii ki, bu model yeni başlayanlar üçün nəzərdə tutulmuyor. Əgər eBay-də dropshipping ilə məşğul olub müəyyən bir sərmayə toplamısınızsa, yalnız ondan sonra bu modeli istifadə edə bilərsiniz. Bu modeldən necə istifadə edə bilərik deyə düşünürsünüzsə, Google sadəcə eBay FBA modeli yazın və axtarışlarda çıxan eBay-in əlaqələr səhifəsinə yönəlin. Daha sonra həmin səhifədəki mətnləri oxuduqdan sonra Get Started sözü vasitəsilə birbaşa həmin modelə başlamaq mümkündür. Burada biz 3 sadə addımla başlaya bilərik. Birincisi, eBay satıcı hesabımızı envanterimizə bağlamaq. İkincisi, envanterimizi Orange Connex adlanan bir sayta bağlamaq. Və üçüncüsü də Orange Connex-ə daxil olduqdan sonra eBay hesabımızı, yəni mağazamızı həmin sayt daxilində yerləşdirmək. Daha doğrusu, həmin saytla eBay mağazamızı bir-birinə bağlamaq. Göründüyü kimi də Google-da axtarış verəndə birbaşa eBay-in öz rəsmi səhifəsi çıxır. Təbii ki, bu ebay.com.uk olacaq, çünki eBay US, yəni Amerika bazasında belə bir şey yoxdur. Aşağı hissəyə gəldikdə burada bu model haqqında ətraflı məlumat verilir, hətta belə bir video çarx verilir ki, bu video çarxı da izləyə bilərsiniz və izləməyinizdə fayda var. Daha sonra biraz daha aşağı indikdə yenə ətraflı məlumat verilir, bu hissələri oxumaq vacibdir və daha sonra Get Started in 3 Steps sözünü görürük və Register Your Interest dedikdə artıq Fulfillment xidmətlə başlamış oluruq. Əvvəlcə göründüyü kimi yenə daha bir video çarx göstərəcək bizə və bu video çarx vasitəsilə Orange Connex daxilində necə məhsulları Orange Connex-ə göndərə bilərik, necə bazaya göndərə bilərik, necə məhsulların adlarını və s. siyahlarını yarada bilərik, bunlardan bəhs olunur. Bu hissələri izləməyiniz olduqca vacibdir, çünki əks halda necə məhsullar göndərəcəksiniz, onların adını necə siyahlayacaqsınız, onları bilməyəcəksiniz. Burada pricing hissəsinə gəldikdə artıq bizdə Orange Connex daxilindəki xərclərimiz ortaya çıxacaq, yəni özünün tərtib etdiyi belə bir PDF faylı daxilində bütün servislərin, bütün xidmətlərin qiymətləri burada görmüş olacaq. Və bunun sayəsində də biz artıq bağlamalarımızı və s. şeyləri necə və hansı qiymətə göndərəcəyik və yaxud stoklayacaq bunları görə bilərik. Bu nə üçün vacibdir? Bu ona görə vacibdir ki, biz məhsulları toplu şəkildə alanda onları fərdi şəkildə hansı qiymətə satacağıq? Yəni, ümumi olaraq xərclərimiz nə olacaq? Onu bilirik və ona görə bir qiymət yerləşdiririk. Burada artıq UK Shipping xidmətləri, UK-in baza xidmətləri və s. haqqında ətraflı məlumat verilib, bunları oxumanız vacibdir. Bu PDF-i açıqlamada gördüyünüz dropshipping qrupunda paylaşacağım, əgər ehtiyacınız olsa oradan daxil olub endirə bilərsiniz. Orange Connex nə deyə düşünürsünüzsə, bu eBay-in UK, yəni Britaniyada yerləşən Britaniya mərkəzli ambarlarıdır. Bu mərkəzlər vasitəsilə biz məhsullarımızı həmin mərkəzlərə göndəririk və həmin ambarlardan birbaşa eBay adından, yəni biz satıcı olaraq öz adımızdan eBay vasitəsilə müştərilərə göndərmə eləmiş oluruq. Dünyanın hər yerindən bu mərkəzə məhsullar göndərə bilərsiniz və bu məhsulları dünyanın hər yerinə eyni ilə bu ambardan sata bilərsiniz.
Gördüyünüz kimi orangeconnects.co.uk saytına daxil oluruq. Burada əvvəlcə qeydiyyatdan keçmək lazımdır. Aşağı endikdə eBay Fulfillment hissəsini görürük, bura daxil oluruq. Və Get Started dedikdə artıq başlaya bilərik. Əgər istəsəniz birbaşa Contact Us deyərək haqqında ətraflı məlumatlar da toplaya bilərsiniz. Çünki qeyd etdiyim kimi digərinə nisbətən, yəni dropshipping-ə nisbətən daha riskli bir işdir. Ona görə də hər şeyi olduqca ehtiyatlı eləmək lazımdır. Bura daxil olduqda artıq məndə login olub. Əgər sizdə login yoxdursa register deyəcəksiniz və yeni bir hesab yaradacaqsınız. Və orangeconnects bizə eBay mağazamızı və anbarımızı birbaşa sinxronizasiya eləməyə, üstəlik sifarişləri, göndərmələri və başqa müxtəlif məlumatları, statistikaları eyni dashboard daxilində görməyə imkan verəcək. Tədarüçlərə məsələsindən gələndə, qeyd elədiyim kimi sizə dropshippingdən, AliExpress-dən, hətta Alibaba-dan və istənilən tədarüçlərdən istifadə etmək mümkündür. Bir daha qeyd edeyim ki, cloud.forbusiness.ebay.co.uk hissəsində, yəni bu saytda sizə lazım olan bütün məlumatlar mövcud. Yəni məhsulları necə siyahlayacaq, necə anbarlara göndərəcək, tracking kodları necə əldə edəcək, bu kimi hər şey haqqında məlumat var. Ona görə də bu məlumatları verərək videonu uzatmaq istəmirəm. Əsas odur hesab açmağınızı bilirsiniz. Register dedikdə, yəni davam elədikdə bu hissələri doldurmamız vacibdir. Bunları doldurduqdan sonra register dedikdə burada qeydiyyatdan keçirik. Qeydiyyatdan keçdikdən sonra bizə təxminən bir gün ərzində, yəni 24 saat ərzində geri dönüş eləyəcəklər və geri dönüş elədikdə artıq bizə lazım olan bütün məlumatları verəcəklər. Bundan əlavə artıq sizə lazım olan bütün məlumatları aşağıda açıqlamada qeyd elədiyim eBay YouTube kanalı vasitəsilə və yaxud videolar vasitəsilə öyrənə bilərsiniz. Bu məlumatları da ayrı şəkildə video doldurub çox gələsiz yerə uzatmaq istəmirəm. Onun üçün də gəlin digər bir məsələyə baxaq, yəni tədarüçləri hardan tapacağıq və məhsulları anbarımıza hardan göndərəcəyik. Sizi dropshipping-ə gəldikdə demək olar ki, 32 ölkədə anbarı olan beynəlxalq bir şəbəkədir və onun da özü ayrıca fulfillment xidməti var. Yəni eBay-in təklif etdiyi xidməti o özü ayrıca təklif edir. Biz sadəcə burdan məhsulları çəkmək üçün istifadə edəcəyik. Qeyd edeyim ki, birbaşa AliExpress-dən də çəkə bilərsiniz və üstəlik AliExpress-dən çəkdiyinizə görə və həmin anbar UK-də yerləşdirdiyinə görə, yəni Avropada yerləşdiyinə görə məhsullar daha tez müddətdə gəlmiş olacaq. Yəni AliExpress-in Avropaya çatdırma müddəti daha azdır. Eləcə də CJ Dropshipping-i. CJ Dropshipping-ə burada gəldikdə, öz hesabımıza daxil olduqda artıq məhsulları bulk şəklində, yəni toplu şəkildə alma şansımız olacaq. Məsələn, məhsulların bir neçəsinə baxaq, görək hansı məhsulları toplu şəkildə ala bilərik. Tutaq ki, bu məhsul çox satılan bir məhsuldur ki, həqiqətən də çox satılan bir məhsuldur. Yəqin ki, çoxunuz görmüşsünüz və yaxud reklamlarda qarşılaşmışsınız. Bu məhsulu biz istəyirik ki, toplu şəkildə anbarımıza göndərək və anbardan sonra həmin məhsulu eBay vasitəsilə satışını həyata keçirək. Burada One Piece Dropship hissəsi sadəcə tək-tək satışlar üçündür. Burada Wholesale hissəsinə gəldikdə artıq həmin məhsulları toplu şəkildə anbarımıza göndərə bilərik. Wholesale dedikdə artıq biz burada qiymətlərin dəyişdiyini görürük. Məsələn, 10 və 10-dan yuxarı aldıqda $17 gəlmiş olacaq. 100 və 100-dən yuxarı aldıqda $17.03 və 1000-dən yuxarı aldıqda $16.13 gəlmiş olacaq. Bunun təşkiləş qiyməti isə $34 və $800.96 arasında dəyişir. Bizim burada eləməyimiz lazım olan şeylər burada miqdarı seçmək. Məsələn, biz bura 100 seçək. 100 dənə seçəndə $1703 olur. Məsələn, 50 dənə seçək. $869, məsələn, sırf çatdırması olacaq. Və buradakı məlumatlardan istifadə eləməkdir. Burada əlavə heç nə eləməyə ehtiyac yoxdur. Burada SKU hissəsindəki bu kodu yadınızda saxlayın və yaxud bir yerə qeyd edin. Və Buy Now dedikdə artıq bu məhsulları toplu şəkildə göndərməyə başlaya bilərik. Qeyd elədiyim kimi, OrangeConnects-dən qeydiyyatdan keçəndə onlar sizə anbarın yerləşdiyi məkan və başqa bütün məlumatları vermiş olacaqlar. Yəni siz məlumatsız bir şəkildə bura məhsul göndərməyə çalışmayacaqsınız. Məhsul göndərməyə çalışanda burada edit hissəsinə gəlib adresinizi yazacaqsınız və demək olar ki, sizin anbarınızın adresini yazacaqsınız və həmin anbara məhsulları göndərəcəksiniz. Məhsulları buradan göndərdikdən sonra bu məhsulların toplu şəkildə miqdarını, bayaq qeyd etdiyim kimi SKU kodlarını və adlarını eBay-in sizə verdiyi cədvələ yerləşdirməyiniz lazımdır. Bunların da addım-addım necə edilməsini açıqlamada verdiyim linklər vasitəsilə görmək mümkündür. Bunları həmin Excel faylı vasitəsilə OrangeConnects-i təqdim edildikdən sonra artıq onların əlində bir list olur və bilirlər ki, mənim adıma, yəni Mahmudov Gülbaba adına bu qədər məhsul gələcək və həmin məhsul bu kodlarda olacaq, bu sayda olacaq və adda bu olacaq.
Artıq bundan sonra onlar həmin ambar daxilində məhsulları tapırlar, sırf menajer yerləşdirirlər və mən məhsulları satanda birbaşa oradan göndərmiş olurlar. Yəni mənim envanterimdən göndərmiş olurlar. Göndərindən sonra da zaten məhsullar hansı yerdədir, hardan gedirlər və yaxud hara çatacaqlar deyə görmək mümkündür. Sizə dropshipping bu şəkildədir. İstəsəz AliExpress-dən də göndərə bilərsiniz, Alibaba-dan da göndərə bilərsiniz və yaxud qeyd etdiyim kimi digər videolarda göstərdiyim tədarükçülərdən də göndərə bilərsiniz. Bu tamamilə sizə qalır. Və səsinə yaxın tədarükçüdən bəhs etdiyim bu videodan da istifadə edə bilərsiniz. Bu videonun daxilindəki tədarükçülərin çoxu Britaniya mərkəzli olduğuna görə elə Britaniyadan Britaniya anbarlarına göndərmək həm də sizin üçün daha asan olacaq. Önəmli olan burada eBay daxilində ən çox satılan məhsulları tapmaq və həmin məhsulların tədarükçülərini tapmaq və onları toplu şəkildə almaq. Burada ən çox satılan məhsulları tapmağın bir neçə növü var. Məsələn, ana səhifəyə gəldikdə bizim əlimizə çıxan məhsullar demək olar ki, hər kateqoriyada çox satılmış məhsullardır. Və buna görə də biz məsələn, fishing kateqoriyasına daxil olsaq, burada fishing kateqoriyasının istənilən bu növlərinin çox satılan məhsullarını ilk sıralarda görmüş olacağıq. Məsələn, bu məhsullar çox satılır, üstəlik sponsorlu məhsullardır. Bunları ön sıralarda görmüş olacağıq. Və artıq bu kimi məhsulları tapandan sonra birbaşa gedirsiniz, bunların tədarükçülərini tapırsınız və həmin tədarükçülərdən məhsullarınızı toplu şəkildə ambarınıza göndərirsiniz və ambarda artıq satılması baş verdikdə Elizin sesini yoxdur, sizin əvəzinizə məhsulları göndərmiş olacaqlar. Beləcə, eBay-də yeni yaranmış FBA modeli ümumi olaraq bu cür idi. Bir daha qeyd edeyim ki, açıqlama hissəsində sizə lazım olan bütün linklər qeyd edilib. Həmin linklər vasitəsilə tutorialları izləyərək necə edilir bu işlər addım-addım necə olunur onları görə bilərsiniz. Ümid edirəm ki, sizlər üçün məlumatlandırıcı və faydalı bir video oldu. Başqa videolarda görüşmək biləyilə, hələlik.